Salam xanım, axşamınız xeyir. Çox gözəl iş görürsünüz. Xüsus köhnə hazırladıqlarınızı təzə gələnlərə təqdim eləmək, onların şeir zövqünü artırmaq böyük işdir, böyük zəhmət çəkirsiniz. Çox sağ olun buna görə. Belə şeir həvəskarlar adından deyirəm. Qəmimdir yüksəlir ərşə, sinəmdən əl-əmanlar tək, tutub əflakin aləm, dağ başın tutmuş dumanlar tək. Kül oldu könlüm ey bidərdilər, bayramdır sizlər üçün, cahana ot saçır ahım mənim, atəş fəşanlar tək. Ey aqillər, amandır, qoymayın qəm yıxdı dünyanı, hünər meydanına çıxmış cəhalət pəhlivanlar tək. Danış torpaq bədənlər üçün həqiqət sirri ney naləm, qəbirdə aç gözün yatmışların əf'i ilanlar tək. Məramın eşqi bilməkdir əgər, gəz könlümün şəhrin, yan eşqin atəşində ulduz-ulduz kəhkəşanlar tək. Nigarım tərk edib getmiş məni, viranədir könlüm, köç etmiş quşlara həsrət qalan boş aşiyanlar tək. Bədən min yarə almış, halını aşıq ürək bilməz, rəiyyətdən xəbərsiz keyfə məşğul hökmranlar tək. Əgər pir olmasaydım, göstərərdim ki nədir yanmaq, tutardım, silkələrdim şəddi şəhnazı, cavanlar tək. Fəzilətdən doğan bir zövq ilə bihuş olub arif, xəyal eylər ki qəmsüzdür, qaradan ağ